Görün ne cümleyici bir kızın, bir kızın katilini kendin 80% bilir ama demeye doğru. Tovuzun Dondar Quşçu kəndindən qətlə yetirilərək yandırılan 10 yaşlı Nəriminin qətli ilə bağlı yeni iddialar ortaya çıxıb. Avropada yaşayan bloger Qabil Məmmədov YouTube-da video paylaşaraq qətli Nərmin Gilin qonşusu Altay Ələkbərovun törətdiyini iddia edib. Qardaş, Nərminin öldürən elə Nəriminin çəkçisidir. Kamil Məllinin oğlu Altaydır. 07 markalı maşınsırın nömrəsi də 069-dur. Demək, onun qardaşı da, yeznəsi də polisdir. Çox adam bunu bilir, Nərmini öldürdüyünü. Qonşusuna heç kim demir. Balaca qardaşı da polisdir. Kənddə öz qardaşının arvadını zorladı. Çox maniak adamdır. Görün nə cümləyir ki, bir qızın qatilini kəndir 80% bilir, amma deməyə doğru. Kənd dedib onun əlindən, neçə nəfər haqsız yerə döydürüb, kapaz qazandır, üstündə qanunsuz tapaza gəldirir. Çox adamla dalaşanda üstünə silah çıxardır. Hamı ondan qaçır, bilir ki, arxası bərk. Uşaq qaçırmağını, yandırmağını, yandırdığını görürsün. Ələkbərov, Asif Əkbəroğlu, kənd sakini, bir də Rızayev Vüsal Fərmanoğlu. Deməli, bu hal şahitləri kənddə danışıblar, Altayın öldürdüyünü və evindən Altayın subusa tapılır. Altayın örtbası elədilər, uşağın qanı Altayın bacalından tapıldı. Və arabaya qoyub, gecə gətirib, əvvəlcədən yandırdığı yerə tullayıb, arabada da qan izi tapılır. Video görüntüdə çıxarılan səs yazısında səsləndirilən fikirlərin nə dərəcədə həqiqətə uyğun olub-olmadığını yoxlamaq üçün səs yazısında adı hallanan şəxslərlə əlaqə saxladıq. Səs yazısında adı keçən Vüsal Rızayevın qardaşı Xəyal Rızayevlə əlaqə saxladıq. O, qardaşının Gürcüstanda olduğunu və yayılan səs yazısının həqiqətə uyğun olmadığını bildirdi. Eşitdim, xanım, mən də bilirəm. İnanılatı bir söz deyil. Hayat ölər canlı, hamı yanlardır. Hamı bilirəm. Kim kimlə düşməndir, kim kimlə nədir, heç bir şeydə yoxdur, hamının adını bilirlər. Yəni, burada damat, burada yerə görə tələbi, hamı tarih, hamı bilir. Olacaq bir söz deyil, bilmirəm. Bəs bu 6 ilə bağlı yayılan informasiya nə qədər düzgündür? İnanılatı bir şey deyil. Hər kim də qatilə tapılmır, mənim qoyumdur. Biz Vüsalla necə əlaqə saxlaya bilərik, Xəyal bəy? Son 8-9 gündür Gürcüstandadır, xanım. Şuanında telefonu var, növbəsi var, 5-6 aydır, 7-8 aydır, telefonu var, Ümumiyyətlə, hadisə ilə bağlı siz və yaxud da ki, Vüsal, Altay dindirilibmi, polis bölməsinə dəvət olunubmu? Xeyr. Altay biz az biləndə də Vüsal deyil. Nəlim, kimdir, haran sərbərdir, yazıb danışır. Bunun məlumatı kim verir, kim nə var, kim nə edib, ondan xəbərim yoxdur, başım çıxır. Səs yazısında adı hallanan Altay Ələkbərovun qardaşı, Şikar Ələkbərov isə Altayın məsələ ilə bağlı polisə dəvət olunduğunu bildirdi. Şikar bəy, yəqin ki, məlumatlısınız, YouTube-da sizin qardaşınızla bağlı çox ciddi ithamlar səslənən bir səs yazısı yayılıb. Qulaq asmışsınız mı ona? Mən istəyərdim aydınlıq gətirək o məsələyə ki, nə dərəcədə düzgündür, nə dərəcədə yanlışdır, mən qardaşınızla əlaqə saxlaya bilmədim. Mən deyəcəm, bu işlə bağlı mən şey deyəm, mən zəfrazı deyəcəm, ona sizdən öz əlaqə saxlayacaq. Sosial şəbəkələrdə və YouTube-da video görüntüdən çıxarılmış yayılan səslə bağlı Baş Prokurorluq mətbuata açıqlama verib. Açıqlamada deyilir ki, faktla bağlı Baş Prokurorluğun ağır cinayətlərə dair işləri üzrə istintaq idarəsində tam, hərtərəfli və obyektiv istintaq əməliyyat tədbirləri davam etdirilməklə həmin informasiyalar öyrənilir və araşdırılması təmin olunacaq. İstintaq əməliyyat qrupu tərəfindən həmin qətillə bağlı məlumatı olan şəxslər prokurorluğun telefon nömrələri ilə əlaqə saxlaya bilər. Məlumat vermiş şəxslərin anonimliyi və təhlükəsizliyinə təmin verilir. Kütləvi informasiya vasitələrinə aidiyyəti dövlət qurumlarının mətbuat xidmətləri ilə dəqiqləşdirmələr aparılmadan istintazdan maraqlarına zidd olmaqla
konfidensial informasiya hesab edilən məlumatların yayılmasına yol verməmələri tövsiyə olunub.